Mehman həbsdən azad olmasına nail olmasının onun niyə həbs edilməsi sualına da təbii ki, cavab axtarılmalıdır, normaldır, lazımdır. Müxtəlif versiyalar səslənibdir. Burada Mehman Əliyevin Turan informasiya getdiyi kimi önəmli bir agentliyi, Azərbaycanda demək olar ki, ilk müstəqil informasiya getdiyi, və bu günə qədər müstəqillik qoruyan yəqin ki, yeganə tam müstəqil informasiya getdiyi rəhbəri olması təbii ki, ilk səbəbdir. Çoxlar deyirlər ki, son vaxtlar Turan o qədər də görünmür. Amma Turanın eyni xəbərlərinə, xüsusən də analitik yazılarına baxanlar razılaşarlar ki, ölkədəki sosial, siyasi, iqtisadi vəziyyəti, ölkənin beynəlxalq meydandakı yeri və s. məsələlərinə Mehman Əliyevin analitikası qədər dəqiq qiymət verir. Çox az analitikaya, çox az həlli yazılarına rast gəlmək var Azərbaycan meydanında. Sakit, pafosuz, rəqəmlərlə, faktlarla, argumentlərlə Mehman Əliyev ölkədə vəziyyətin nə qədər ağır olduğunu göstərirdi. Və bu ağır vəziyyətin əsas səbəbinin də bir şəhətli səbəblərinin yanaşı, əsas səbəbində ölkədəki bərmaq idarəçiliyin olduğunu, mövcud rejimin qarış əmərlərini, digər əmərlərinin nəticəli olduğunu aynı şəkildə rəqəmlərlə, faktlarla, argumentlərlə göstərir. O da ki, mən əminəm ki, Mehman həbsinin birinci əsas səbəbi budur. Azad mətbuatı boğmaq, müstəqil səsləri boğmaq. Məqsəd bu idi. Eyni zamanda bu versiyada tamamilə həqiqətə uyğundur ki, ölkədə böhran gedişən dərinləşir, bu ilin sonu və gələn il böhranın ən pik nöqtəyə çatması ehtimalı kifayət edən ciddidir. Və belə bir mərhələdə rejim ölkədə müstəqil mövqeyə malik olan bir strukturlarda olması istəmir. Həqiqətən də Mehman bəyin həbs olunmağı çox mühüm bir hadisədir. Azərbaycan mətbuatının sonuncu Mohikanı, peşəkar mətbuat nümayəndəsi və Mehman bəyi həbs eləməklə hökumət bir neçə mesaj verdi. Birincisi, onun mesajını verdi ki, nə qədər korrekt, pozitiv, optimist, yanaşırsınız, yanaşın, müstəqilsizsə yaşamalı deyilsiniz. Bizim rejimin şəraitində müstəqil mətbuata həyat yoxdur. Bax, bunun mesajını verdi. Çünki əvvəllər bağlanan mətbuat orqanları ilə bağlı, həbs edilən jurnalistlərlə bağlı hər zaman belə söz-söhbətlər olurdu. Bəlkə də fikrini çox radikal ifadə edir, kəskin dedi filan məsələni, gələ filan şey yazmazdı. Hər zaman bir bəhanə tapılırdı əsaslandırmaq üçün. Amma Mehman bəylə bağlı heç bir əsaslandırma yoxdur. Yeganə əsaslandırma odur ki, Mehman bəy müstəqilliyindən vaz keçmədi və həbsindən biraz əvvəl açıq dedi, cəmiyyətə mesaj verdi ki, ondan tələb olunur ki, tabi olub onların bir parçası kimi işləməlidir, yaxud da onun fəaliyyətini də dayandıracaqlar. Belə də oldu. Azərbaycan cəmiyyəti bütövlükdə sınava çəkilir. Bilirsiniz, mən onun tərəfdarıyam ki, nə Mehman Əliyevin, nə Mehman Hüseynovun, nə Əfqan Muxtarlını, Gözəl Bayramlını, Nilqar Məmmədovun, Fuad Qəhrəmanlını və çox saylı siyasi məhbuslarımızın həbsini ayrıca kontekstdə baxmaq lazım deyil. Bunların hər birinə ayrı-ayrı hadisə kimi baxmaq lazım deyil. Bütövlükdə Azərbaycandakı rejim Azərbaycan xalqı ilə savaş xalında və onun ən gözə gəlimli nümayəndələrini, ən parlaq şəxsiyyətlərini bu şəkildə təcrid edir. Bax, bu şəkildə baxmaq lazımdır. Ona görə də müdafiə ilə bağlı tədbirlər düşünüləndə də bütövlükdə ölkənin indiki rejimdən xilası əsas prioritet olmalıdır. Ölkə xilas olmayınca ayrı-ayrı fərdlərin xilas olması mümkün deyil. Bax, bu hesab edirəm ki, əsas prinsipial yanaşma olmalıdır.